Haberlere məncə məşğulluqla bağlı maraqlı bir xəbər var. Dünya Bankı ölkəmizdə 2020-2025-ci illərdə özünə məşğulluq proqramı çərçivəsində 22 min işsiz şəxsə dəstək verəcək. Hər il təxminən 5 min ailənin özünə məşğulluq proqramında iştirakı Dünya Bankı tərəfindən maliyyələşdiriləcək. Cari ilin sonuna dək hökumətə Dünya Bankı ilə kredit sazişi təqdim olunacaq. Təfərrüatları sujetimizdə. Dünya Bankı ölkəmizdə özünü məşğulluq proqramının genişləndirilməsində iştirak edəcək. Qurum ilkin mərhələdə 2000 ailənin özünü məşğulluğuna dəstək verəcək. Sonrakı illərdə sabit olaraq hər il 5000 ailənin özünü məşğulluq proqramında iştirakı Dünya Bankı tərəfindən maliyyələşdiriləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinin sektor müdiri Anar Vəliyev deyib. Onun sözlərinə görə cari ilin sonuna dək hökumətə Dünya Bankı ilə kredit sazişinin layihəsi təqdim olunacaq. Layihə çərçivəsində müxtəlif kateqoriyalara aid olan şəxslərə, xüsusən həssas qruplara aid olan qadınlar, gənclər, məcburi köçkünlər, ünvanlı sosial yardım alanlar və əlilliyi olan şəxslərə daha çox üstünlük veriləcək. Dünya Bankı ilə Azərbaycan hökuməti arasında bağlanacaq bu layihə 2020 və 2025-ci illərə əhatə edəcək və bu illər ərzində 22 min nəfər şəxsi bura cəlb olunmasını nəzərdə tuturur, işsiz şəxslərin bura cəlb olunmasını nəzərdə tuturur. 2020-ci il üçün bu layihədə 2000 nəfərin cəlb olunmasını planlaşdırılır. Bu Dünya Bankı vəsaiti hesabına nəzərdə tutulur. 11 min nəfərə qədər isə dövlət vəsaiti hesabını nəzərdə tutulur. Digər 4 il ərzində hər il 5000 nəfərin bu layihəyə cəlb olunması, Dünya Bankı vəsaiti hesabına cəlb olunması nəzərdə tutulur. Sektor müdiri onu da qeyd edib ki, bununla yanaşı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə BMT-nin inkişaf proqramının birgə icra etdiyi layihə üzrə 500 nəfər əlilliyi olan şəxsin özlərinə dayanıqlı biznes qurmalarına dəstək veriləcək. Layihə hazırda gediş mərhələsini yaşayır və bu layihədə həmin 500 nəfər şəxsə biznes planlarının qiymətləndirilməsi və müdafiəsi mərhələsini həyata keçirilir və bunların yaxın gələcəkdə aktivlərlə təmin olunması planlaşdırılır. Nazirlik üçün cari ildə plan 100 min nəfərin işlə təminatıdırsa, gələn il bu rəqəm 130 minə çatdırılacaq.